şəxslərdə kömək istəyirəm. Başsız qadınım, bircə dənə uşaqdır, nə bacısı var, nə qardaşı. İmkanım yoxdur, bir aydır hospitaldan getmişəm. Onun qonşunun köməyi ilə, nümayəndəsi ilə köməkli bir uşağa baxdım. İkinci Qarabağ müharibəsi zamanı Şuşada ağır yaralanaraq qazi olan Hüseynov Vüqarın anası kanalımıza müraciət edib. O deyir ki, Vüqarın ayağında aparat, belində qəlpə yaraları var. Bir qulağı isə eşitmir. Ancaq ailəyə heç bir qurum tərəfindən yardım edilmir. Qonşuların köməkliyi ilə balasını müalicə elətdirən ana imkanlı şəxslərdən yardım istəyir. Ümid edirik, igidimizin ayağa qalxması üçün imkanı olan hər kəs əlindən gələni əsirgəməyəcək. Axşamınız xeyir olsun. Mən Hüseynov Vüqarın anasıyam. Hüseynov Vüqar İlqarov, Ağdaş rayonu. Oğlum axırıncı yeri Şuşa olubdu yaralandığı yer. Anasıyam, özüm də xəstəyəm. Ata evim olmam, qardaş qolumda qalmam. İmkanlı şəxslərdən kömək istəyirəm. Allah dövlətimizə can sağlığı versin. Benzetimizi əski eləməsin, can sağlığı versin. Allah şəhidlərə rəhmət eləsin, hamısının qarşısında baş əyirəm. Bütün qazilərimizə də Allah şəfa versin. İmkanlı şəxslərdən, dövlətimdən, böyüklərimizdən kömək istəyirəm. Tənha qadına, atası yoxdur, atası rəhmət edir. Başsız qadına, bircə dənə uşaqdır, nə bacısı var, nə qardaşı. İmkanım yoxdur, bir aydır hospitaldan getmişəm. Onun qonşunun köməyi ilə, nümayəndəsi ilə köməkli bir uşağa baxıram. Sizdən xahiş edirəm. Mənə bir kömək olasınız, bir şərik olasınız dərdimə. Allah sizə razı olsun. Uşağın qıçında aparatları var. Belə əməliyyat olur, qıç əməliyyat olur. Qulağının biri eşitmir. Bax, qıçında qəlpələri var. Bax, görsədim, qov görsünlər hamısı. Bax, qıçı yaralanıbdır, baba. Aparatdır. Bıqıçıdır, qəlpə qalıbdır, kürəkdir, bax görsədim qo bir dənə də. Mama qurban, buraya bax. Keçməyən asan, haqqı. Bəyək sənə dedi, abi, ölürsə tut. Bax, belidir, qulağının biri eşitmir. Gözündə hansı yerlərdə döyüşmüsən, mama qurban, dillə. Zəngilanda, ondan sonra Cəbrayilda, Şuşada. Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı döyüşlərində iştirak eləmişəm. Dövlətimizdən, millətimizdən, xalqımızdan kömək istəyirəm. Şəhsin Azərbaycan.